Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Bir neçə gündür Rusiya və Azərbaycan gündəmini zəbt edən Çeçenlərlə Azərbaycanlılar arasında baş vermiş insidentin səbəbkarı tapılıb. Sən demə, o Azərbaycanlı yox, erməniymiş. Moskvadakı Nyalit kafesində bir qrup Azərbaycanlı ilə Çeçen arasında baş vermiş insidentin səbəbkarı erməni olub. İnformasiya Təşəbbüsləri Mərkəzinin rəhbəri Fuad Abbasov apardığı jurnalist araşdırmasından sonra bu cür sensasiyon bəyanatla çıxış edib. Abbasov özünün Rusiya hüquq mühafizə orqanlarına ünvanlanan video müraciətində münaqişənin ilk günündə Çeçenlərin hansısa Azərbaycanlını axtardığını bildirib. Onlar WhatsApp-da və digər sosial şəbəkələrdə bir-birlərinə həmin Azərbaycanlının fotosunu göndərib. Çeçenlərin fikrincə məhz həmin şəxs günahkar olub və onu cəzalandırmaq lazımdır. Bununla belə Azərbaycanlının adı qeyd olunmayıb, deyə Fuad Abbasov bildirib. Daha sonra isə jurnalist Çeçenlərin axtardığı həmin Azərbaycanlının pasportunun şəklini göstərir. Məlum olur ki, bütün baş verənlərin günahkarı Çeçenlərin axtardığı şəxs özünü Azərbaycanlı kimi qələmə verən Ermənistan vətəndaşı 1993-cü il təvəllüdlü Harnik Aramoviç Vardanyandır. Azərbaycanda 17 nəfərdə donuz qripi virusu aşkarlanıb. Bu sözləri Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan üzrə ofisinin rəhbəri Handi Harmancı bildirib. Azərbaycanda 17 nəfərdə A tipli qrip aşkar edilib. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan üzrə ofisinin rəhbəri Handi Harmancı bildirib. O deyib ki, qış mövsümü hələ davam etdiyi üçün qripə yoluxanların olması gözləniləndir. Dünyanın hər yerində olduğu kimi Azərbaycanda da qrip virusu ilə bağlı vəziyyət yaxından izlənilir. Simptomları olan insanların bir qismindən alınan qan nümunələrində qrip virusunun olub-olmamasına baxılır və bu barədə hər həftə Flunet-də məlumat ötürülür. Azərbaycanda bu ilin 4 və 5-ci həftələrində 17 nəfərdə A tipli qrip xəstəliyi aşkar edilib. Bu, gözlənilənlən artıq deyil. Ümumdünya Səhiyyə Təşkilatının rəsmisi Azərbaycanda qızılcaya yoluxma hallarının gözlənilənlən daha artıq müşahidə edilməsi barədə xəbərlərə toxunaraq deyib ki, qızılca xəstəliyi hazırda bütün dünyada və Avropada müşahidə edilir. 2012-ci ildə Təhsil Nazirliyi önündə keçirilmiş aksiyada həbs olunan sonuncu hicab məhbusu Telman Şirəliyev azadlığa buraxılıb. Hicab məhbusu kimi tanınan və sonradan həbs müddəti artırılan Telman Şirəliyev fevralın 18-də azadlığa çıxıb. Bunu hüquq müdafiəçisi Oqtay Gülalıyev deyib. Oqtay Gülalıyev deyib ki, Telman Şirəliyev orta və ali məktəblərə hicabla getməyə icazə verilməməsinə etiraz olaraq 2012-ci ildə Təhsil Nazirliyi önündə keçirilmiş aksiyada iştirak edib və bu zaman saxlanılaraq 6 il həbs cəzası alıb. O zaman Şirəliyev ictimai əsayişi yol qaydalarını pozmaqda, hökumət nümayəndəsinə müqavimət göstərməkdə ittiham ediblər və Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 6 il azadlıqdan məhrum olunub. Hüquq müdafiəçisinin sözlərinə görə 2018-ci ildə 6 illik həbs müddətinin bitməsinə az qalmış Şirəliyevə əlavə cinayət işi açılıb. Gülalıyev deyib ki, Xətai rayon məhkəməsinin hökmünə əsasən Telman Şirəliyev 5 ay 18 gün müddətinə azadlıqdan məhrum edilib. Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə isə o fevralın 18-də azad olunub. Real Partiyası 40 min imza kampaniyasını yekunlaşdırır. Sənədlər fevralın sonunda Milli Məclisə göndəriləcək. Real Partiyasının başlatdığı 40 imza kampaniyası başa çatır. Bu barədə Realın idarə heyətinin fevralın 18-də keçirilən növbəti iclasında qərar alınıb. Partiyadan verilən məlumatda deyilir ki, iclasda partiyanın 40 min imza kampaniyası koordinatorunun məruzəsi dinlənilib. İclasda qərar alınıb ki, 2019-cu il fevralın 24-də imza toplama kampaniyası sona çatdırılsın. Toplanmış imzalar qanun layihələri və aidiyyatı əsaslandırma sənədi ilə birlikdə fevralın sonuncu həftəsi ərzində partiyanın hüquq və seçki katibi tərəfindən Azərbaycan Respublikasının Milli Məclisinə göndərilsin. Sənədlərin Milli Məclisə göndərilməsi günü imza kampaniyasının nəticələri ilə bağlı mətbuat konfransı keçiriləcək deyə partiyanın mətbuat xidmətinin məlumatında vurğulanır. Türkiyə Böyük Millət Məclisinin sədri Binəli Yıldırım seçkilərdə iştirak etmək üçün istefa verib. Onu bu postda müvəqqəti olaraq müavinə əvəz edəcək.
Türkiyə Böyük Millət Məclisinin sədri Binəli Yıldırım istefa verib, bu barədə Anadolu Agentliyi məlumat yayıb. Bugün mən Türkiyə Böyük Millət Məclisində tutduğum vəzifədən istefa verirəm, deyə o bildirib. Onun vəzifələrini müavini Cəlal Adana icra edəcək. Qeyd edək ki, Binəli Yıldırım bu addımı İstanbulun bələdiyyə başçısı postuna namizədliyini irəli sürmək üçün atıb. Türkiyədə bələdiyyə seçkiləri bu il martın 31-də keçiriləcək. Qonşu ölkədə bələdiyyə seçkiləri hər 5 ildən bir keçirilir. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.